Elvin yoxsa Nihat öz refleksinə çox güvənir? Güvənirsən refleksinə? Bəli müəllim. Səncə Nihat daha üstündür yoxsa sən? Mən Nəyə görə sən? Refleksim daha çoxdur, çünki məşq eləyirəm. Məşq eləyirsən, nə üzrə məşq eləyirsən? Refleks məşq eləyirəm evdə. Tamam. Cavabın var Elvinə? Mən yox. Niyə? Güvənirəm öz refleksimə, indi görəcəyik kimin ki daha güclüdür. Aa, xoşladım. Aramızda qırğın rəqabət gedir. Yaxşı uşaqlar, baxaq bunların hansı daha sürətlidir. Biraz sən də arxaya. Hazır ol. Tək əllə. Aa, nə oldu? Hə? Gəl görüm bura. Bəs güvənirdin refleks. 6 dənə Güvənməyin topu yeri yox heç imiş. tuta bilmədin, hə? Güvənməyin yeri yox imiş. Yeri yox imiş. Sən nə deyə bilərsən? Niyə alınmadı? 6 dənəsinin heç birini tuta bilmədin sən. Zəif imiş, gücləndirəm. Gücləndirəcəksən? Yaxşı uşaq.